Bu gün nədənsə səni istədim. Sənə toxunmaq, mənə sarılmağını istədim. Amma bilirəm ki, mümkün deyil. Ona görə də sadəcə xəyalımda istədim səni. Sənə sarılmaq istədim. Təbiəti əks etdirə biləcək qədər güc istədim. O tabloda yağışlı havada sakit bir evdə pəncərə önündən durub kimizin də yağışı seyr etməyinizi təsvir etmək istədim. Hərdan baxdığımız pəncərəni açıq qoyaraq yağan yağışın damcılarını üzümüzə vurmasını istədim. Göyə üşüyürmüş kimi məni bərk-bərk qucaqlamağını istədim. Nəfəsini nəfəsimə çəkmək istədim bəgədar istəyərkən niyə yanında deyilsən kim girdi qaramıza ki kimin gözüdə idi sevgimizə kim bizə baxıllıq etdi kim sus həmişə də ürəyində danışacaqsan elə beləcə yanıb alışacaqsan olmayacaq məllə günlər olmayacaq mənim kimi dəli oğlan Olmayacaq səni güldürən. Olmayacaq həldən səni hirsləndirən. Olmayacaq həldən səni ağladan. Olmayacaq. Aman adamsan çox istədim bu gün səni. İndicə bir mahnıya qulaq astım. Sənə haram əllərdəymiş. Bu mahnədən sonra sənə daha nə yazacağımı belə bilmirəm sənə səf bir məhəbbət verdim amma alacağın həmişə gözyaşı oldu həmişə söz söhbətlər oldu niyə demirsən günah səndədir niyə boyla almırsan bunları niyə özünə öyləşdirib çəkildin kənara niyə nə qədər suallarım var sənə bir bilsən amma heç bir sual verməyəcəm sənə çünki artıq gecdi sadəcə bu gün səni xatırlamaq keçdi içimdə Sənin qucaqlamağ, mənə sarılmağını və nəfəsini nəfəsimə çəkmək keçdi. Bu da xəyalım. Bu da mən. Bu da mənim ürəyim. Bu isə sənin mənə etdiklərin. Hər şeyə görə çox sağ ol deyirəm. Və bu gün rəssam olmaq istədim. Amma nə gözlərini, nə üzünü, nə də boynu sətinə çəkmək istədim. Yalnız səni istədim. Yalnız səni istədim. Özünə mənim məxsus olmanı istədim.